Bugündən etibarən güvən sınaqlarına baxacağıq. Sınaq 1. Sual 1. Aşağıdakı ədədlər cütündən hansı qarşıqlı sadə ədəddir? Ümumiyyətlə bilməliyik ki, qarşıqlı sadə ədədlər nəyə deyilir? Ortak sadə vuruqları olmayan ədədlərə qarşıqlı sadə ədədlər deyilir. Baxırıq A variantına. 13, 26. Hər ikisi 13-ə bölünür. Yəni ortaq sadə vuruğu var. Bu isə Şərt e, bizim qaydamıza, tərəfimizə ziddir. Deməli, A variantına qarşılıqlı sadə ədədlər cütü deyil. Baxırıq B variantına. 22, 24. Hər ikisi 2-yə bölünür. Yəni ortaq sadə vuruğu var. Deməli, qarşılıqlı sadə ədədlər cütü deyil. 34, 51. Hər ikisi 17-yə bölünür. Deməli, qarşılıqlı sadə ədədlər cütü deyil. 11, 55. Hər ikisi 11-ə bölünür. Deməli, cavab D deyil. Qalır E variantına. Fikir veririk. 51, 52 ardıcıl gələn natural ədədlərdir. Biz də bilirik ki, ardıcıl gələn iki natural ədəd qarşılıqlı sadədir. Deməli cavab E variantıdır. Baxırıq sual 2-yə. NA7, NB8, NA birləşmə B12 olarsa, NA kəsişmə B neçədir? Burada işarə kəsişmə olmalıdır. Düstursa belədir: NA1B, NA birləşmə B = NA/B - NA kəsişmə B. Verilənləri düsturda yerinə qoyaq. NA birləşmə B12-dir. NA 7, NB isə 8-dir. Bizdən isə NA-kaşma B-ni istəyir. Bunu isə 1x ilə işarətcək, alır ki 12 bərabərdir 15 - x. x bərabərdir 15 - 12, yəni 3. Bu isə B variantıdır. Baxırıq sual 3-ə. 1/3-i su ilə dolu olan qaba 3 litr su əlavə etdikdə qabın yarısı dolur. Qaba neçə litr, qab neçə litr su tutdur? Qabın 1/3 hissəsi dedikdə də nəzərdə tutulur. Yəni qab 3 hissəyə bölünür və bunlardan biri götürülür. Qabın 1/3 hissəsi buradadır. Yəni 1/3x. Qeyd olunur ki, 3 litr su əlavə olunub. Əlavə olunmaq toplamaq deməkdir. Yəni üzərinə 3 litr su gəlib. Və deyir ki, əlavə etdikdə qabın yarısı dolur. Qabın yarısı dedikdə isə qab 2 hissəyə bölünür və bunlardan biri götürülür. Qabın yarısı dedikdə isə 1/2x-i nəzərdə tutulur. Biz isə bu tənlikdən x-i tapmalıyıq. 1/3x-i sağa keçirsək alınır: 1/2x - 1/3x. 1/2x və 1/3x-i ortaq məxrəcə gətirək. Ortak məxrəc 6-dır. 1 olsun 3/3, 1 olsun 2/2. Yəni 6-da 1x. Alırıq 6-da 1x bərabərdir 3-ə. Buradan alınır ki, x bərabərdir 3*6, yəni 18. Bu isə C variantıdır. Baxırıq sual 4-ə. Bucağa qonşu olan iki bucağın cəmi 160 dərəcədir. Bu bucağı tapın. Tutaq ki, bizim bucağımız alfadır. Buna qonşu olan bucaq bu və bu bucağıdır. Bu bucağı beta ilə işarə edək. Fikir veririk ki, bu iki bucaq qarşılıqlı bucaqlardır. Qarşılıqlı bucaqlar isə bərabərdir. Yəni bura betdadırsa, bura da betdadır. Bizdə isə deyilir ki, bu iki bucağın cəmi 160-dır. Yəni beta + beta = 160 dərəcə. 2 beta = 160 dərəcə, beta = 80 dərəcə. Bizdən isə verilən bucağı, yəni alfa-nı istəyir. Alfa ilə beta-nın cəmi 180 dərəcədir. Çünki bu bucaq açıq bucaqdır. Açıq bucaq 180 dərəcədir. Buradan alfa-nı tapsaq 180 - beta. Beta da 80 dərəcə olduğuna 180 - 80, yəni 100 dərəcə cavabımız y variantıdır. Baxırıq sual 5-ə. Ədəd oxunda göstərilən a və b nöqtələrinə uyğun gələn ədədlər hansılardır? Fikir veririk. A məhvi, -2 və -1 arasında yerləşir, b isə 2 və 3 arasında yerləşir. Baxırıq a variantına. Fikir veririk. A-nı -√5 götürülüb. √5 təqribi 2.2 deməkdir. Bizim ədədimiz isə mənfi olduğuna görə -2.2-dir. -2.2 -2 və -1 arasında yerləşmir. Deməli, a -√5 ola bilməz. Yəni a və e variantını atırıq. Baxırıq b variantına. B variantında a -√2 götürülüb. -√2 isə təqribi 1.4 ədədimiz mənfi olduğuna görə -1.4-dür. -1.4, -2, mənfi -1 arasında yerləşir. Deməli a -√2 ola bilər. Baxaq b-yə. Bu isə √3-dür. √3 isə təqribi 1.7 deməkdir. Bizdə isə şərtdə b-nin 2 və 3 arasında olduğu yerləşdiyi qeyd olunub. 1.7 isə 2 və 3 arasında yerləşmir. Deməli b √3 ola bilməz. B variantında atdıq. Baxırıq c variantına. Dedik bura da c variantında a -√3-dür. Yəni təqribən -1.7-dir. -1.7, -2 və -1 arasında yerləşir. B isə kökdə 8-dir. Kökdə 8 2 tam kökdə 2 kökdə 2 deməkdir. 2 kökdə 2 isə təqribi 2 vurulsun 1.4, yəni 2.8 deməkdir. 2.8 isə 2 və 3 arasında yerləşir. Deməli cavabımız C variantıdır. Baxırıq sual 6-ya. Katetlər nisbəti 3 və 4, perimetri 4 sm olan düzbucaqlı üçbucağın xariciyə çəkilmiş çevrənin radiusunu tapın. Düzbucaqlı üçbucağın katetləri 3 və 4 nisbətində bölünüb. Yəni bura 3k-dır, bura da 4k-dır. Hipotenuz tapmaq üçün Pifaqor tərəmini istifadə edə bilərik. Pifaqor tərəmi belədir: katetlərin kvadratları cəmi bərabərdir hipotenuzun kvadratına. Katetlərdən biri 3k, digər isə 4k-dır. 3k-nın kvadratı kvadratı 9k kvadratı 4-ün kvadratı 16k kvadratı bərabər c-nin kvadratı. Burdan alırıq ki, c bərabərdir 5k-ya. Və ya heç bu düsturu istifadə etmədən biz əzbər bilməliyik ki, katetlər 3 və 4 isə hipotenuz mütləq 5-dir. Bizdən bizdə verilib ki, perimetr 24-dür. Perimetr dedikdə hər hansı bir fiqur, istənilən fiqurun tərəflərinin cəmi nəzərdə tutulur. Yəni a + b + c = 24. Biz a-nı 3k, b-nı 4k, c-ni isə 5k tapdıq. Burdan hesablayırıq ki, 12k = 24-də k də bərabərdir 2-yə. Deməli 3k 6, 4k 8, 5k isə 10-dur. Bizdən üçbucağın xaricinə çəkilmiş çevrənin radiusunu tapın deyilir. Üçbucağın xaricinə düzbucaqlı üçbucağın üç xaricinə çəkilmiş çevrəninin radiusu hipotenuzun yarısıdır. Biz hipotenuzu 10 tapdıq. Deməli radius 5 sm-dir. Yəni D variantı. Baxırıq sual 7-yə. İlk öncə bu ifadəni tapaq. Bu ifadə -1/2-dir. Doğrudan da -1/2 -də 3 dəfə bir-birinə vurduqda burada bunu əyani şəkildə də göstərək. 2 vur 2 4 4 vur 2 8. Mənfi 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 3 mənfin hasili mənfidir. Surətlər isə 1. Dördəndə -2-də 1 3 dəfə bir-birinə vurduqda -8-də 1 aldı. Burda yerinə qoyaq. 2/3-dən -də 1/2 çıxdıqda 2/2 yəni 1 edir. Bu ifadə isə 1-dir. 10-dən 1-i 9. 9 isə 3-ün kvadratıdır. Deməli, cavabımız B variantıdır. Baxırıq sual 8-ə. Tənliyi həll edin. Mötrəzəni açaq. 2*x, 2x, 2*3=6. Bərabərdir 9-x-ə. X-i sol tərəfə, 6-nı isə sağa keçirsək alınır 2x+x=9+6. Yəni 3x=15-ə. Burada x=15 bölünsün 3, yəni 5. Bu isə D variantıdır. Sual 9-um. ABCD paraleoqramında BE parçası ABC-nin təm bölənidir. AD 6-dır. AK bölüsün KS 3 bölüsün 2 olarsa, ABCD paraleoqramın perimeterini tapın. Şərhdə qeyd olunub ki, BE parçası ABC bucağının təm bölənidir. Yəni əgər burana alfa ilə işarə edirəmsə, bura da alfadır. Fikir veririk. Biz bu xətti uzatsaq, bu xəttlə bu düz xətt paralleldir. Bu xətt və bu xəttsə kəsəndir. Biz bilirik ki, bu bucaqla bu bucaq daxili çarpaz bucaqlardır. Yəni bura alfadırsa, bura da alfadır. Həmçinin bu düz xəttdə kəsən olduğuna görə, buranı bir beta ilə işarə etsək, buna çarpaz olan bucaq bu bucaqdır. Deməli, bu bucaqda betadır. Fikir veririk. Alfa, beta, üçüncü bucağı gamma ilə işarə etsəm Digər üçbucaqda AKB üçbucağında iki bucaq alfa b-dədir. Üçüncü bucaq da gamma olacaq. Çünki bu bucaqlar qarşılıb bucaqlardır. Qarşılıb bucaqlar isə bərabərdir. Deməli bura gamma dursa, bura da gammadır. Fikir verik, burada YKC BKA oxşar üçbucaqlardır. Oxşar üçbucaqlarınsa xassəsi belədir. Kiçik üçbucağa baxaq. Alfağın qarısındakı tərəf kx tərəfidir. Böyük üçbucaqda alfağın qarısındakı tərəf ak tərəfidir. Baxırıq indi beta bucağına. Beta bucağın qarısındakı tərəf ek tərəfidir. Böyük üçbucaqda betağın qarısındakı tərəf kb-dir. Qamma bucağın qarısındakı tərəf EC. Qamma bucağın qarısındakı tərəf AB-dir. Bu nisbətlər bir-birinə bərabərdir. Bizdə isə şərtdə AK bölünsün KS 3 bölünsün 2 nisbətində verilib. Yəni AK 3q-dır. KS isə 2k-dır. Həmçinin bizdə AD-nə 6 verilib. Deməli BC də 6-dır. Baxırıq ECB üçbucağına. Bu üçbucağı da bu bucaqda alfa bucağıdır. Bu bucaqda alfadır. Yəni bərabər yanalış bucaqdır. Yəni EC tərəfi ilə BC tərəfi bərabərdir. Bəsə 6-dırsa, EC də 6-dır. Fikir veririk. Bizə AK/KC nisbəti verilib. Deməli bərabərlikdə bu nisbəti və EC verilib. Deməli biz KC/AK = EC/AB-yə baxacağıq. KC bizə bizdə, bizdə kc 2k ak 3k yc 6-dır. AB isə verilməyib. K həm sürətdəm də məxrəcdə var. İxtisar gedir. Tənasıb ilə həll etsək 3 vurulsun 6 bərabərdir 2 vurulsun x alınır. Burdan isə 18 = 2x, x də bərabərdir 9 alırıq. Yəni AB tərəfi 9-dur. Parallelogramın qarşı tərəfləri bir-birinə bərabərdir. Yəni AB 9-dursa TC tərəfi də 9dur. Bizdən isə paralelogramın perimetrini istəyir. Perimetr dedikdə isə bütün tərəflərin cəmi nəzərdə tutulur. Yəni P = 2a + b. A-nı 6 verib, B-ni isə 9 tapmışıq. Yerinə qoysaq 9 + 6 = 15. Qaşda da 2 var. 2 * 15 = 30. Deməli perimetr 30 sm-dir. Yəni B variantı. Baxırıq sual 7 bucaqlı olan diaqonaların sayını tapın. Ümumiyyətlə çoxbucaqlının diaqonaları sayı düsturu n vurax n minus 3 bölünsün 2-dir. Bizdə isə n 7-dir. Düsturda 7 yerinə qoysaq 7 vurulsun 7 minus 3 bölünsün 2. Yəni 7 vurulsun 4 bölünsün 2. 2 ilə 4-ü ixtisar etsək 2. 7 vurulsun 2 14. Yəni B variantı. Baxırıq sual 11-ə. Burada x y-nin ən kiçik qiymətini tapın deyir. Deməli biz həm x-i, həm də y-i ayrı-ayrılıqda tapmalıyıq. Bunun üçün addalta toplasaq x + x 2x, y + y, -y 0. O, yəni x və y burada y-lər gedir. 2a + 4 + 2 isə 2a + 6 edir. Hər tərəfi 2-yə bölsək a + 3 alır. X-i tapdıq. İndi isə y-i tapaq. Bunun üçün Sistemdəki tənlikləri bir-birindən çıxaq. Yəni alt-alta çıxsaq x çıxılsın x0, yəni x-lar gedir, y çıxılsın -y edir 2y. 2a + 4 - 2 edir 2a + 2. Buradan anlıq ki, hər tərəfi 2-yə bölsək y a + 1-ə bərabərdir. Bizdən x y hasilidir. Yəni a + 3 vurulsun a + 1. Mütərəzələri açıq. Bunun üçün a-nı 1-ci a-ya, daha sonra 1-ə vuraq. Edir a-nın kvadratı + a. İndi isə 3-ü a-ya, daha sonra isə 1-ə vuraq. Edir 3a + 3. Alırıq a-nın kvadratı a + 3-ə edir 4a + 3. İndi isə fikir veririk. a-nı kvadratı 4-ə. Biz bunu a + 2-nin kvadratı - 1 kimi yaza bilərik. Doğrudan da bu ifadəni açırıq. a-nın kvadrat üstəgəl 2 vurulsun 2a üstəgəl 4 çıxılsın 1. a-nın kvadrat üstəgəl 4a - 3. üstəgəl 3 alınır. Bizdə isə bu hasilin ən kiçik qiymətini istəyir. Ən kiçik qiymət dedikdə isə kvadratın yerinə 0 qoyulur. Yəni 0 - 1 mənfi, -1. Bu isə C variantıdır. Baxırıq sual 12 ifadəsini vuruqlara ayırın. Bunun üçün tənliyi həll edək. Tənliyi həll etmək üçün y diskriminant üsulundan ya da V terimindən istifadə edə bilərik. Və görə tənliyin kökləri 3 və 7-dir. Bunu diskriminantla hesablayıq. P-nin kvadratı -4 a c. P 10-dur, yəni onun kvadratı -4 vurulsun a 1-dir, c isə 21-dir edir 100 - 84. Bu isə 16-dır. X1 bərabərdir b - kökdə d bölünsün 2. Yəni b 10-dur. kökdə 16 bölünsün 2. Yəni 10 - 4 bölünsün 2 bu isə edir 3. X2 isə eyni ifadədir, sadəcə işarə üstə gəl olacaq. Yəni 10 - 4 yox, 10 + 4 bölünsün 2. Yəni 7. Kökləri tapdıq. Deməli, a-nın kvadratı -10a + 21 bərabərdir. a - 1-ci kök, yəni 3, a - 2-ci kök, yəni 7. Bu isə C variantıdır. Baxaq sual 13-ə. Diaqramda Xaçmaz rayonunda aylar üzrə qeyd olunan orta temperatur verilmişdir. İyul ayındakı temperatur may ayındakı temperaturdan neçə faiz çoxdur? Bunu necə həll edirik? faizlərin fərqini, yəni 28 - 20-ni bölürük 20-yə, vururuq 100-ə. Burda bilməli olduğumuz əsas məsələ məxrəci necə təyin etməkdir. Fikir verək. İyul ayındakı temperatur may ayındakı temperaturdan dan, dan şəkilçisə hansı aya qoşulubsa, həmin ay məxrəcdə olacaq. Burada may ayındakı temperatordan dediyinə görə may ayındakı temperaturu məxrəcə də yazırıq. Bu isə bərabərdir 8.20 vurulsun 100. 20 ilə 100 ixtisar etdikdə 1 5. 8 vurulsun 5 isə 40%. Deməli cavabımız D variantıdır. Baxırıq sual 14-ə. Çoxhədləri üçün px bərabərdir 2x olarsa a+b+c cəmini istəyir. Bizdə px bərabərdir 2x dedilir. Yəni a - 2 x kvadratı + bx + c = 6x kvadratı - 7. Fikir veririk x kvadratı x kvadratı. Əgər bunlar bərabərdirsə, onların əmsalları da bir-birinə bərabər olmalıdır. Yəni a - 2 = 6. Buradan a = 6 + 2, yəni 8-dir. Baxırıq x. Sağ tərəfdə x yoxdur. Deməli b 0 imiş. Baxırıq c. Burda isə -7. Deməli c = -7-yə. Bizdən a+b+c cəmini istəyir. a-nı 8, b-nı 07-ni, c-ni isə -7 tapdıq. Bu isə edir 1. Baxırıq sual 15-ə. x/y = 7/5 və x+y cəmi 48 olarsa x-y fərqini tapın. Fikir veririk, x/y 7/5-dir. Yəni x = 7k-ya, y isə = 5k-ya x + y cəmi yəni isə 48-dir. Yəni 7k + 5k = 48-ə. 12k = 48-ə. k də bərabərdir 48 bölünsün 12, yəni 4. Deməli x bərabərdir 7k, o da bərabərdir 7 vurulsun 4 28. y də bərabərdir 5k, yəni 5 vurulsun 4 20. Bizdən isə x - y, yəni 28 - 20-ni istəyir. Bu isə 8-dir. Baxırıq sual 16-ya. 1-dən 50-yə qədər 4-ə bölünən neçə natural ədəd var? Bunu bir neçə üsulla həll etmək olar. Ən e, sadə üsul bir-bir saya-saya tapmaq olar. Məsələn, 1-dən 50-yə qədər 4-ə bölünən neçə natural ədəd var deyir. 4-ə bölünən natural ədəd 4, 8, 12. Yəni 4, -4 art-artı gedir. Dansor 16 20 24 28 32 36 40 44 48. 48-dən sonra 52 gəlir. Bizə isə 50-yə qədər deyik. Deməli sonuncu ədədimiz 48 olacaq. Sayırıq ki 1 2 3 4 5 6 7 8 9 10 11 12. Cəmi 12 ədəd alınır. Digər üsulsə, digər üsulsa belədir. İlk öncə yazırıq 4, 8, 12. Fikir verir ki, 4-dür art artar-arta gedir. Sonuncu ədədimizi necə taparıq? Bizə 50-yə qədər deyil. 50-dən kiçiyi var, 49. 49 dördə bölünürmü? Yox. Baxırıq 48-ə. 48 dördə 48, bölünür? Bölünür. Deməli sonuncu ədədimiz 48-dir. Sayını tapmaq üçün isə sonuncunu ilk ədədə bölə bilərik. Yəni 48 bölünsün 4, bu da edir 12. Və ya üçüncü üsuldən silçilə üsuludur. Silsilə düsturuna görə an = a1 + n - 1 dedi. Burada an sonuncu hədd, yəni 48, a1 birinci hədd, yəni 4. n - 1 olduğu kimi qalır. d isə silsilə fərqidir. Yəni baxırıq, 4 idi, 8 oldu, 8 idi, 12 oldu. 4-dür artdı. Silsilə fərqi həmin artımdır. Yəni 4-dür. Buradan 4-ü sol tərəfə keçirsək 48 - 4 = n - 1 * 4 Yəni 44 bərabərdir n - 1 vurulsun 4. Hər tərəfi 4-ə bölsək 11 n də bərabərdir 11 + 1 12. Yəni cavabımız 12-dir. Baxırıq sual 17-yə. BAC üçbucağında BA AC-yə perpendikulyardır. Yəni düzbucaqlı üç üçbucaqdır. BE bərabərdir BD-yə DC = CF olarsa, YDF bucağını tapın. Yəni bu bucağı istəyir. Bu bucağı bir X ilə işarə edək. Fikir verik ki, EB DB-yə bərabərdir. Yəni bu üçbucaq bərabər yanlıq bucaqdır. Bərabər yanlıq bucaqda oturacağı bitişik bucaqlar bərabərdir. Yəni bura alfa dəsə, bura da alfadır. İndi isə baxırıq bu üçbucağa. Bu üçbucaqda da bu iki tərəf bir-birinə bərabərdir. Yəni bərabər yanlıq bucaqdır. Bərabər -bər yanlış bucaqda oturacağı üçün bucaqlar bərabərdir. Yəni bura beta dırsə, bura da beta dır. Fikir veririk. Bu bucağı necə taparıq? Bir m ilə işarə etsək. Üçbucun daxili bucaqlarının cəmi 180-dır. Yəni m + alfa + alfa = 180-dır. Deməli m = 180 alfa + alfa 2 alfa-dır. 2 alfa-nı da sağ tərəfə keçirdikdə 180 - 2 alfa alınar. Burada bir N ilə işarə etsək, N + gəl, beta + beta = 180 dərəcəyə. N də bərabərdir 180 dərəcə - 2 beta-ya. Fikir veririk. ABC üçbucaq düzbucaqlı üçbucaqdır. Düzbucaqlı üçbucaqda isə bir bucaq 90 dərəcə olduğuna, digər iki bucağın cəmi, yəni M və N-in cəmi 90 dərəcədir. M + N = tabaq. m180 - 2 alfa, n isə 180 - 2 betdadır. Yerinə qoyuruq. 180 + 180 = 360. Minus -2 alfa - 2 beta = 90 dərəcəyə. Biz 90 dərəcəni sola, 2 alfa ilə 2 beta-nı da sağa keçirdik. Yəni 360 dərəcə - 90 dərəcə = -2 alfa sağ tərəfə keçəndə müsbət 2 alfa, Məfi -2 beta sağ tərəfə keçəndə müsbət 2 beta alınır. 360-dan 90-a çıxanda edir 270 dərəcə. 2-ni də mötərizə xərzinə çıxartsak, alfa + beta. Hər tərəfi 2-yə bölsək, 135 = alfa + beta. Bizdən isə y də f, yəni x bucağını istəyirik. Fikir veririk. Bu bucaq açıq bucaqdır. Yəni 180 dərəcədir. Yəni alfa + x + beta 180. Bizdə isə alfa plus beta-nın cəmi 135 olduğunu artıq biz tapmışıq. Deməli x = 180 minus alfa minus beta. Yəni 180 minus 135 dərəcə. Bu isə edir 45 dərəcə. Deməli cavabımız 45 dərəcədir. Bu ifadəni necə aldıq? Fikir veririk. Alfa beta-nın cəmini axı biz 135 tapmışdıq. Alfa plus beta-nı 135 yazdım. X olduğu kimi qaldı. Buradan x = 180 - 135, yəni 45-dir. Baxırıq sual 18-ə. Bərabərsizliyin ən böyük tam həllini tapın deyir. Həll edək. Fikir verək. Burada 3də x-i sol tərəfə, 2-ni isə sağa keçirdik. Yəni 2də x - 3də x < Burada qarşısında heç bir işarə yoxdur, müsbətdir. Sol tərəfə keçəndə mənfi oldu. 2-nin qarşısında mənfi idi, sağ tərəfə keçəndə müsbət oldu. Ortaq məxrəcə gətiririk. 6 3x - 2x < 2-dən. 3x-dən 2x-i çıxanda x edir. Yəni x bölünsün 6 < 2-dən. x də < 6 vurulsun 2-dən. Yəni 12-dən. Bizdə isə ən böyük tam həlldir. 12-dən kiçik ədədlər 11, 10, 9, 8 biz vəsait 1 bizdən ən böyüyü 3-dür. Ən böyük isə 11-dir. Baxırıq sual 19-a. Ədədi 9-a qalıqsız bölündüyünü bilərək bu ədədin natural bölənlər sayını tapın. 9-a bölmək əlaməti necə idi? Rəqəmlərin cəmi 9-a bölünən ədədlər 9-a bölünür. Deməli, əgər bu ədəd 9-a bölünürsə, onun rəqəmləri cəmi də 9-a bölünməlidir. Rəqəmlərin cəmi isə 3 + 2 + a-dır. Yəni 5 + a-dır. A-nın yerinə elə ədədlər qoymalıyıq ki, bu cəm 9-a bölünsün. Məsələn, A-nın yerinə 1 qoyanda 5 + 1 = 6 elədir. 6 9-a bölünmür. Deməli, 2 qoysaq 7. 7 9-a bölünmür. 3 qoysaq 8. 8 9-a bölünmür. 4 qoysaq 9 bölünsün 9 edir. Yəni tam bölünür. Deməli, A-nın yerinə 4 qoya bilərik. 5 qoyduqda 10 edir. 10 9-a bölünmür. 6 qoyduqda 11. 11 9-a bölünmür. 7 qoyduqda 12, 12 9-a bölünmür. 8 qoyduqdur. 13, 13 9-a bölünmür. 9, 9 qoyduqdur isə 14, 14, 14 da 9-a bölünmür. Fikir verin. Əgər ədədin üzərində xətt çəkilibsə, deməli burdakı a rəqəmdir. Yəni 9-dan böyük rəqəm ala 9-dan böyük ədəd yaza bilməri görəm. Sonuncu 9-dur. 9 da qoyanda alınmır. Deməli aımız 4-dür. Bunu başqa necə tapa bilərsiniz? Bu ifadə 9-a bölünürsə, deməli 9-un bölünənləridir. Yəni 9, 18, 27. Yəni 9-9 artar-artar gedir. Fikir ver. 9 olsa, 5+a = 9. Burdan tapırıq ki, a 4-dür. 5+a 18 götürsək, tapırıq ki, burdan a = 13. Bizsə dedik ki, a rəqəmdir. Yəni 9-dan böyük ədəd ola bilməz. Deməli a 4-dür. Ədədimiz 324-dür. Bizdə bu ədədin natural bölənlərinin sayını istəyir. Natural bölənlər sayını tapmaq üçün əvvəlcə ədədi sadə vuruqlarına ayırmaq lazımdır. Ədədi sadə vuruqlarına ayırdıq. Deməli 324 = 2 və 3-dür. 2-dən 2 dənətdiyə üzərinə 2, dənə 2 3-dən 4 dənətdiyə üzərinə 3 üzərinə 4 yazırıq. Natural bölənlərin sayına düsturu belədir. Qüvvətlərə baxırıq qüvvətlərinin üzərinə bir gəlirik və bir-birinə vururuq. Yəni 2^1 * 1 vurulsun 4^1. Bu isə 3 * 5, yəni 15. Baxaraq sual 20-yə. AB iki rəqəmli ədəddir. Chun AB - B / A + B, -b = 5 olarsa AB hasilini tapın. Açılışına baxaq. AB-nin açılışı 10A + B, BA-nın açılışı isə 10B + A-dır. Bölünsün a + b = 5-ə. Nötbərzəni açsaq 10a + b - 10b. Burada mənfi, burada müsbət. Deməli burada mənfi olacaq. Bölünsün a + b = 5-ə. 10a - a edir 9-a. b - 10b edir -9b. Bölünsün a + b = 5-ə. Tənasıb kimi bir-birinə vursaq məxrəci də 1 deməkdir. A + 5 * (A + B * 5) = 9A - 9B * 1. Nötbərzəni açırıq. 5A + 5B = 9A - 9B. A-nı burada a-nı sağ tərəfə, B-ni isə sol tərəfə keçirdək. Olur 5B - 9y idi. Sol tərəfə keçəndə müsbət 9 Burada müsbət 5 idi, sağ tərəfə keçəndə mənfi 5 olur. 9/4, 9/5 14, 9 - 5 isə 4a-dir. Hər tərəf 2-yə bölsək 7b = 2a-ya. Deməli b 2-dir, a isə 7-dir. Bizdən isə ab hasilini istəyir. Yəni 2 * 7 = 14. Baxırıq, sual 21-ə. N a 13 NB7 NA birləşmə B3 NA kəçişmə B olarsa NA - B < B - A-nı tapın. Biz belə bir düstur bilirik. Burada şərtdə verilənləri yerinə yazsaq NA birləşmə B-nin əvəzinə 3 NA kəçişmə B yazırıq. NA-nın əvəzinə 13, NB-nin əvəzinə isə 7. Fikir verim. NA kəçişmə B həm burada var, həm burada. Bu sol tərəfə keçirdik. Mənfi idi, sol tərəfə keçəndə müsbət olacaq. Yəni + n a kəsişmə b. 13 + 7 20 edir. 3 n a kəsişmə b + n a kəsişmə b 4 n a kəsişmə b edir. Hər tərəfi 4-ə bölsək n a kəsişmə b 5 olar. Bizdə isə n a birləşmə b 3 vurulsun n a kəsişmə b. -dir. Yəni a birləşmə b 3 vurulsun 5 10 15-dir. Bunu şəkil üzərində göstərək. Baxırıq. Bizdə biz tapdıq n a kəsişmə b-ni 5. Şəkildə kəsişmə deyiləndə bu hissə nəzərdə tutulur. Qeyd olunur ki, burdakı ədədlərin sayı 5-dir. Bizdə isə a-nın sayına 13 verilib. A isə bu çəvrə, b isə budur. A dedikdə Bu çevrəyə nəzər də atılır. Ümumi lükdə 13-dür. 5-i burdadırsa, deməli burdakıların sayı 13 - 5, yəni 8-dir. Eyni ilə B-dəki elementlərin sayını 7 verib. Yəni bütövlükdə burada 7 element var. 5-i burdadırsa, deməli burdakıların sayı 7 - 5, yəni 2-dir. Bizdən A - B - B - A-nı istəyirəm. Ümumiyyətlə burada A - B və P minus A nədir? Onu göstərək. A minus B şəkildə bunu göstərək. A minus B dedikdə bu hissə nəzərdə tutulur. Yəni bu kəsişdirilən hissə çıxılır. Belə bir aypara. Bu A minus B-dir. Burdakı elementlərin sayı 8-dir. B minus A isə bunu başqa bir rənglə göstərək. B minus A isə hissədir. İburda da kəsişən hissə, yəni 5 çıxılır. Bunun sayı isə 2-dir. Bizdən isə bunda bunu çıx deyilir. Yəni 8 - 2 = 6. Baxırıq sual 22-ə. A nöqtəsindən radiusu 3 olan çevrəyə toxunan çəkilən çək, çevrə çəkilən toxunan 4 sm-dir. A nöqtəsinə çevrəyə yaxın məsafəni tapın. Toki A nöqtəsi burdadır bir bu nöqtədən radius 3 olan çevrəyə toxunan çəkilib. Çevrəyə toxunan çəkək. Qeyd olunur ki, bu toxunanın uzunluğu 4-dür. Və şərtdə qeyd olunub ki, radius 3-dür. Radius isə budur. Biz bilməliyik ki, çevrənin radiusu ona çəkilən toxunana perpendikulyardır. Yəni bu bucaq 90 dərəcədir. Biz bu xətləri birləşdirsək Üçbucaq aları. Biz də A nöqtəsindən çevrəyə ən yaxın məsafəni istəyir. Yəni burdan çevrəyə ən yaxın məsafə bu hissədir. Radius 3-dür. Ki verək OK radiusdur, bu da radiusdur. Yəni bu da 3-dür. Düzbucaqlı üçbucaqda katetləri 3-dür, 4-dür. Hipotenuzu tapmaq üçün Faqor teoremdən istifadə etmək olar. Yəni a-nın kvadratı + b-nin kvadratı = c-nin kvadratı. Yəni 3-ün kvadratı + 4-ün kvadratı = c-nin kvadratı. 9 + 16 = c-nin kvadratı. 25 = c-nin kvadratı. c = 5-ə. Yəni AO bu hissə 5-dir. Bura 3düsə bu hissə 5 - 3, yəni 2-dir. Deməli cavabımız 2-dir. Baxaraq sual 23-ə. Tənliklər sistemindən xy hasilini tapın. Deməli biz həm x-i həm də y-i tapmalıyıq. Əgər ikinci tənliyi 2-yə vursaq, alarık 2x + 2y = 5, 2x + 2y də = 4-ə. Alt-alta çıxsaq, 3x - 2x x, 2y - 2y 0, 5 - 4 1. Deməli x 1-dir. Fikir verib, bizdə isə x + y cəmli 2 verilib. x-in yerinə 1 qoysaq, 1-in üzərinə nə gəlsə ki 2 edər? y = 2 - 1, yəni 1. Bizdən x y hasilini istəyir. X də 1-dir, y də 1-dir. Hasili də 1-dir. Deməli cavab 1. Baxırıq sual 24-ə. ABC üçbucağında AC tərəfinə paralel olan xətt düz xətt AB tərəfinə D nöqtəsində və BC tərəfinin E nöqtəsində kəsir. AD-nin DB nisbəti 1:2. AC 18 sm olarsa DE-ni tapın. Fikir verik, şərtdə deyilir ki, AD-nin DB nisbəti 1/2-dir. Yəni bura k-dsa, bura 2k-dir. A sinisə 18 verib. Bizdən isə d-ni istəyir. Fikir veririk. Oxşarlıq alınır. Üçbucaq BDE oxşardır üçbucaq BAC-yə. Yəni bu üçbucaq oxşardır bu üçbucağa. Onda B-nin qarısındakı tərəf D'ye tarafı. B'nin karşısındaki diğer taraf 18. Beraber. D'nin karşısındaki taraf B'ye. A'nın karşısındaki taraf B'ye. Y'nin karşısındaki taraf 2K. C-nin qarşısındakı tərəf isə 2k, 3k, yəni k burada 2k-da burada, yəni ümmlükdə 3k. Bizdən D-yə tərəf istəyir. Deməli biz bu ifadə ilə bu ifadəni götürük. DI bölünsün 18 = 2k bölünsün 3k. K-lar ixtisar gedir. Tənasıbə görə 3DI tərəf bərabərdir 2 vurulsun 18-ə. Yəni DE = 2 vurulsun 18, yəni, ki, 18 bölünsün 3-ə. 3-ə xətsərək 1 6. 6 vurulsun 2 12. Deməli DE tərəfi 12 sm-dir. Baxırıq, 2a = 4b = 5c. a + b + c = 57 olarsa a - b - c fərqini tapın. 2a = 4b. Hər tərəfi 2-yə bölsək, a = 2b olur. İndi baxaq. A Ayla... ilə ilk öncə biz baxdıq, a Ayla... ilə B-yə. İndi A ilə C-yə baxaq. Yəni 2A = 5C. Daha doğrusu, ilk öncə baxdıq A ilə B-yə. İndi baxırıq B ilə C-yə. Yəni 4B = 5C. Burdan tapırıq B = 5C/4. Biz də A + B + C cəmi 57-yə bərabərdir. Biz A-nın yerinə 2B tapırıq də nə olduğu kimi yazırıq. C-nin yerinə də burdan C = 4b/5-dir. Bu da bərabərdir 57-yə. 2b üstü gəl b 3b = 50. Hər tərəfi 5-ə vursan. 5 vursun 3 15b. 5-ə vurduqda burada 5 də ixtisar gedir, 4 qalır. 57-ni də 5-ə vursam 35 3-ə də 285. 15/4b edir 19b = 280. Hər tərəfi 19-a bölsək edir 15. B-ni 15 tapdıq. Ayisi 2 vulsun b-dir. Yəni 2 vulsun 15 30-dur. A-nı tapdıq, B-ni tapdıq. İndi isə C-ni tapırıq. 4 vulsun b bölünsün 5. B-ni tapdıq 15. 5-dən çıxır gedir 1 3 4 üstündə 3 12 bizdən isə a - b - c-ni istəyir. a-nı tapdıq 30, b-ni tapdıq 15, c-ni də tapdıq 12. 30-dan 15 çıxanda 15, 15-dən 12 çıxanda isə 3 edir. Testimiz bitdi.